Ermənistan Diversiya Kəşfiyyat Qrupunun komandiri əsir götürülüb. Avqustun 23-də saat 05:45 radələrində cəbhənin Goranboy rayonu istiqamətində Ermənistan Silahlı Qüvvələrinin Diversiya Kəşfiyyat Qrupu təxribat törətməyə cəhd göstərib. Reaksiya TV xəbər verir ki, cəbhənin bu istiqamətdə yerləşən Azərbaycan ordusunun bölmələri tərəfindən görülən qəti tədbirlər nəticəsində düşmən itki verərək geri çəkilməyə məcbur edilib. Döyüş zamanı Erməni Diversiya Qrupunun komandiri ilkin dindirilməyə görə baş leytinant Qurgin Alberyan əsir götürülüb. Bir daha bildiririk ki, cəbhədə vəziyyətin gərginləşdirilməsinə görə bütün məsuliyyət bilavasitə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.